Ə ilkcincə hər birinizi salamlayıram. Ə, mən sizə İnformasiya Kommunikasiya Texnologiyalarının mühəndislikdə tətbiqi, ə, daha dəqiq desək, Python proqramlaşdırmadan ilə haqqında mühazirə səsləndirəcəyəm. Belə ki, ümumiyyətlə çıxışıma başlamamışdan öncə bir neçə məqamı sizin diqqətinizə çatdırmaq istəyirəm. Ə, belə ki, ə, təqdimatım müddətində ə, təqdimatım həm Azərbaycan, həm də ingilis dillərində olacaq. Nəzərə alsaq ki, bu mühazirəni dinləyən tələbələr arasında əcnəbi tələbələrimiz də var və mən onları da nəzərə alaraq mühazirəni hərəkət edildə səsləndirəcəyəm. Həm də bu Azərbaycanlı tələbələrimiz üçün, yəni qeyd edilməyən özünün müəyyən hissələrini daha yaxşı şəkildə mənimsəməyə kömək olacaqdır və paralel olaraq təbii ki, Azərbaycan və ingilis dillərində səsləndirəcəyəm. Ümumiyyətlə mövzumuza başlamamışdan öncə Yəni mövzumuz əzərlərsək ki, Python proqramlaşdırma dilidir. Hər halda proqramlaşdırma mütəxəssisləri də təsdiqləyirlər ki, proqramlaşdırmadan hər hansı bir xüsusi spesifik mövzunu biz seçməklə ə, belə də, yəni mövzunu tamamilə şatdırmaq imkanımız olmur. Ə, ona görə də mən ə, bunu nəzərə alaraq müəyyən hətta erkən anlayışlardan başlayaraq maziənizi təqdim edəcəyəm. Və ə, digər bir məqam isə yenə yəni qeyd etdiyim kimi, pərdə olaraq Azərbaycan və investorlarında olacaq. Ümmetlə proqramlaşdırma konsepsiyasına başlamamışdan öncə sual ola bilər ki, nəyə görə Python proqramlaşdırma dili ilə biz üstünlük verdik? Ümmetlə hal-hazırda dünya belə də, yəni dünyada müxtəlif bir sıra proqramlaşdırma dilləri var və nəzərə alsak ki, informasiya kommunikasiya texnologiyaları sahəsi eləcə də kompüterlə bağlı olan digər müxtəlif sahələr hər gün və görə, hətta mən deyirdim, anban inkişaf mərhələsindədir. Yəni anban inkişaf edir, yeniliklər var və bu yeniliklərlə ayaqlaşmaq üçün biz belə də həm istifadə imkanları geniş olan, həm tətbiq sahələri geniş olan bir proqramlaşdırma dilinə müraciət etdi, Python proqramlaşdırma dilinə. Ümumiyyətlə belə deyək, təcrübəli proqramçılar Python proqramlaşdırma dilinin köməyi ilə bir sıra belə deyək, hətta yüksək çox hüseynsevəli bir layihələrə imza ata bilərlər fərqli anda yəni, daha maraqlı və daha ə, geniş miqyaslı layihələri həyata keçirə bilərlər və bu baxımdan biz Python istəyənəki verdik və onu da qeyd edək ki Python həm də yəni obyekt yönlü üstəgəl interaktiv ə, və ən əsası insan dilinə yaxın bir proqramlaşdırma dilidir yəni ki bu mən də develop format biz əgər hə səslandırıq bunu. Baxımdan ki, yəni siz də ə, yəni hər halda proqramlaşdırma barədəsinizdə məlumatı olanlar bilir ki, fərqli proqramlaşdırma dillərinin sintaksı, belə deyək, və ya əlifbası deyək, ə, müəyyən qədər ə, bəzi çətinliklər var ə, və bu sintaksi başa düşmək üçün mən qədər bəzi şeyləri öyrənmək lazımdır. Amma nəzərə alsaq ki, Python da bu kifayət qədər sadədir və bunun səbəbi isə onun insan dilinə yaxın olmasıdır və bu baxımdan bu bizə daha, yəni proqramlaşdırmanı daha yaxşı sevməyə imkan verir. Və təbii ki, yenə də müxtəlif proqramlaşdırma modellərini də seçmək sizin öz ehtiyarınızdadır. Və ə proqramlaşdırma konsepsiyasına başlanmışdan öncə əilkənc alqoritm anlayışları belə deyək tanış olmaq lazımdır. Yəni alqoritm nədir ə, və hər hansısa bir proqramlaşdırma dilini biz ə, öyrənmək istəyiriksə, öncə alqoritmdən başlamalıyıq. Ə, normal əslində gündəlik həyatımızda biz ə, yəni alqoritm şəklində deyil də Fəqət bir formada biz alqoritm anlayışından rastlaşırırıq belədir. Alqoritm əslində bir neçə ə, ə, əməliyyatların müəyyən ardıcıllıqla yerinə yetirilməsidir, hansı ki bunlar da bizi müəyyən bir nəticəyə gətirib çıxardır. Təbii dir ki, hər əməliyyatların ardıcıllığı alqoritm deyil, hər aldığımız nəticə bizi ümumi konsepsiya olaraq alqoritma vermir. Bu baxımdan onun özünə məxsus xarakteristikaları var. Mən bu vərdi daha detallı danışmayacağam. Sadəcə ümumi olaraq deyə bilərəm ki, yəni həm kütləvilik baxımından, həm diskretlik baxımından, həm nəticəllik baxımından belə də bu hissələrə diqqət etmək lazımdır. Yəni alqoritm konsepsiyasını tamamilə başa düşmək üçün Yəni biz qeyd elədik ki, gündəlik həyatımızda hər hansı bir prosesləri icra ediriksə və bu proseslər ardıcıl olaraq müəyyən bir şəkildə icra olunur və sonunda bir nəticə əldə edilirsə və təbii dir ki, bu ə, müəyyən bir alqoritm olacaq. Yəni günümüzəki hər hansı bir proseslərə bu da misal göstərmək olar. Uh, well, now I'm going to continue my speech in English. As so, I Uh, today, my topic will be related to the, the application of information communication technologies in engineering. Uh, exactly speaking, it's gonna be related to the Python programming language. Uh, actually, there are many uh, different programming languages in Python, uh, sorry, in the world, so uh, like C, Java, etc. But of course, it's your choice to prefer any of them. But we today we're gonna talk about uh, about some topics of the Python programming language. And uh, as I mentioned uh, in my uh, first speech, I mean, the, which was in Azeri Azerbaijan language, and there uh, had been that uh, this presentation will be in both languages, both Azerbaijan language and, of course, in English. And um, I will try to explain all these things in parallel. Yeah, for, I mean, first of all, in Azeri, Azerbaijan language, and then in um, the English language. So uh, I talked before that uh, when we are starting to learn any programming language, um, we prefer to learn uh, Python in our case, and um, why we chose actually Python. Uh, in Python, this is an interpreted and also interactive. Uh, Object-oriented programming language, and it's mostly related to the human-readable format, which means that it's quite easy for the humans to understand the syntax and the process itself in the uh, inside of the Python programming language. Uh, I mean, it's easier for us to write any programs uh, with the help of Python programming language. So and. Um, but before starting in of the programming uh, language it's always important to uh, to understand the concept of algorithm so what's algorithm actually and um, algorithm actually this it's a sequence of operations which means that operations which means that at the end of the uh, process we have to get the result or the solution to the problem i mean to reach a goal Actually, so that's why uh, this sequence and these results are very important. But of course, except this, we have a special characteristics which is related to the algorithms also, and there are different uh, representation types of the algorithms. It can be in text with the help of text, or mostly we are we, are, we prefer the flow uh, charts, uh, etc. Now I'm gonna show you uh, different slides related to this and as you know uh, that uh, it's not always uh, actually recommended to select specific topic from the uh, programming and uh, explain this uh, but uh, that's why i just wanted to start from the beginning for those who have no idea about programming language and um, that's why i mentioned about the algorithm concept uh, təsvir üsulları haqqında deyə bilərik ki, bu müxtəlif formada ola bilər. Təbiət dil formasında, formatında ola bilər. Ya da kodlar formasında ola bilər. Eyni zamanda ə, flow chartlarla, belə də idi, blok sxemlər formasında ola bilər. Məsələn sizə göstərdiyim nümunədə alqoritmlərin yazılma üsullarından, yəni mən flow chartı misal göstərmişəm. Ümumiyyətlə bu qartı belə deyə təsvir etmək üçün ə, biz hər hansı bir xüsusi şeyplərdən, fiqurlardan istifadə edirik. Yəni bu fiqurların hər biri müəyyən bir məna daşıyır təbii ki. Məsələn, birinci nümunəmizdə hər hansı bir prosesi icra edirsə, birləşmənin yaradılması, yəni starting section burada başlanğıc isə o düzbucaqlı şəkildə və kənarında xətlərlə təsvir olunur. Bunu bəzən elipsiz, uzun elipsiz formasında da təsvir edə bilərsiniz. Ə, burada bizim müxtəlif ə, belə deyə verilənlərin ə, təqdim olunması Hər n zaman da proseslərin yerinə yetirilməsi və hətta müəyyən şərt, qərar vermə bölmələri üçün də fərqli belə deyək, fiqurlar ayrılmışdır. Ə, sağ tərəfdə isə bunun, yəni belə deyək də, ingiliscəndə təsvirini görürsünüz. Biz ümumiyyətlə buna, yəni başlanğıc, verilənlər, hər hansı bir proses və ə, təbii ki, sonda aldığımız nəticəni misal göstərə bilərik. Sizin proqramınızdan tapşırığınızın əsl olaraq bu flow chartlar, yəni blok sxemlərin strukturu dəyişə bilər. Yəni əslində belədir. Bu nəzərə alsak ki, bunlar alqoritmi təsvir edir və belə olan halda ə, siz də, yəni öz proqramınıza uyğun olaraq bunu icra edə bilərsiniz. Ə, mən ümumiyyətlə tələbələrə bunu sus izləməsi lazım görürəm ki, yəni ə, əla xüsusda yeni başlayan proqramlaşdırmaya yeni başlayan tələbələrə ki, əgər nəzərəsək ki, proqramlaşdırma həm məntiq, həm də riyazi biləklərlə sıx əlaqəlidir. Yəni riyazi və məntiqi güclü olan tələbələr, bu istiqamətə yaxşı bəkqraund da sahib olan tələbələr üçün əslində proqramlaşdırma o qədər də çətin olmur. Və bu istiqamətə, yəni başlayan, əgər kimdənsə hər hansı bir problem varsa və kimsə fərqli bir şəkildə, əbələdiyə daha da təkmilləşmiş formada, yəni özünü bu sahədə inkişaf etdirmək istəyirsə, Əla, səbəb kağız-qələm götürməklə proqramı yazmamışdan öncə onu belə deyək də təsvir edə bilər. Yəni kağız-qələmlə də daha sonra isə onu proqramlaşdırma dilinə köçürdə bilər. Yəni belə deyək, blok çartı, yəni blok sxemləri də əslində bunun bir yollarından, bir növündən biridir. Və Python-dan başlayaq, ən sadə, yəni artıq proqramlaşdırma dilinə keçid ala bilərik. Sadə proqramlardan başlayaq. Ümumiyyətlə sadə proqramlar dedikdə nə başa düşürük? mən ilkin halda ümumiyyətlə məsləhətdir ki, hər hansısa bir proqramı yazarkən biz ə, ə, sadə proqramla başlayarkən şərhlərdən istifadə edək. Yəni ümumiyyətlə şərh, comment anlayışına tanış olaq. Çünki ə, misal üçün Python-da şərhləri təsvir etmək üçün ə, belə bir # simvolundan biz istifadə edirik və bu sadəcə olaraq belə deyildi, hər hansı bir proses haqqında məlumat xarakterə daşıyır və bundan sonraki şərhlər və ya yazılar emal edilmir. Ə, və ümumiyyətlə istənilən proqramda yenə yəni, də deyirəm bu məsləhətlidir ki siz hər hansı bir prosesi təsvir edirsinizsə yaxşı olardır ki yəni proqramlaşdırma laynında hətta e kolon yanında e hər hansı bir kodu izah edən və ona müvafiq göstərişlər və sər verən bir e şərhləriniz olsun. Yəni bu həm sizin işinizi asanlaşdırır çünki e bu belə deyə, bu proqrama e bu proqramı yazmayan lakin bu proqrama baxan e şəxslər üçün də yəni e daha rahat olur. Hətta bəzən olur ki proqramçıların özləri belə müəyyən dəyişənlərin və müəyyən proseslərin əslində nə üçün icra alındığını bəzən unutdururlar və yaxud da ki, qarışdırırlar ola bilsin. Yəni yenə təbii ki, sizin seçimidir, amma məsləhətdir ki, hər hansı bir kommentlərdən, şərhlərdən istifadə edəsiniz. Və bunun üçün biz qeyd elədim ki, # simvolundan istifadə etdik, artıq qeyd elədik bu proqramın nə etdiyini və ola bilər ki, ona qeyd etdim ki, bu şərhlər, yəni # simvolu ilə olan şərhlər bir sətirli bələdiyyədə şəhərlər üçün nəzərdə tutulub hər simvolu amma ola bilər ki sizin izahınızla sizin Belədir, orada qeyd eləmək istədiyiniz məqam bir sətirdən daha çox olsun. Belə olan halda bizim bunu şey nəzərdə tutulmuş ə, quotation marks deyir. Yəni hər hansı bir simvollarımız var. Belədir, dırnaq içərisi üçlü, ikili və sər dırnaqlardan da istifadə eləyə bilərsiniz. Dırnaq xəttəsindən də istifadə eləyə bilərsiniz və ə, bu belədir də multi-line comment kimi çox sətirli şərhləri təsvir etmək üçün bu da sizə kömək ola bilər. Və nümunədə bunu artıq göstərmişəm. Ə, və bu eyni zamanda təkcə şey, üçlü deyil, hətta ikili, yəni birlə, yəni single, double and triple quads-landa bu təsvir edə bilərsiniz. Yəni yenə eyni şəkildə bu da şərhlərdir. Və ən əhəmiyyətli məsələlərdən biri nədir, dostlar? Deməli, nəticənin -nə ekrana çıxarılması. Bəzən olur ki, tələbələrimiz proqramı çox hissiyiyyətdə yazır, səfssiz, problemsiz kashe şey qadasında lakin proqramı işə saldıqda belə deyir, run elədikdə artıq onlar ekranda heç bir şeyin göründüyünü, ə, yəni nəticəni görə bilmirlər. Və artıq onlar kifayət qədər rəmendirlər ki, bəli, hər şey düz yazmışıq, heç bir problem ola bilməz. Əslində müəyyən qədər haqlıdırlar, amma nəzərə alsaq ki, bizə ə, həmin belə deyək, problemin tapşırığın nəticəsi lazımdır. Belə olan halda biz deməli xüsusi bir statement, xüsusi bir ifadədən istifadə eləməliyik ki, onu bizim üçün ekrana çıxartsın. Python da bu işi print statement-i görəcək. Yəni print-dən istifadə edir. Yəni artıq bir öncə çıxoşumda bildirmişdim ki, print nəzərə alsaq ki, yəni daha da Python proqramlaşdırma dili insan dilinə daha yaxınd və yəni artıq sadəcə bir print ifadəsinin köməyilə başa düşə bilərik ki, aha, nə isə ekrana çap edəcək, nə isə nəticəni ekrana çıxardacaq. Və ən önəmlisi Python da diqqət etməli olduğumuz rəqəm Python sintaksisində dostlar. Yəni əlifbası nə hansı formatda yazılmalıdır? Çünki əks təqdirdə siz proqramı işə salarkən syntax error-la qarşılaşacaqsınız. Yəni əlifbanı və ya qaydanı düzgün yazmamısınız. Bu baxımdan ə, yaxşı olar ki, bunlara diqqət edəsiniz. Printdə bu print mötərzələr və yəni, dırnaq içərisində artıq tekstdirsə, bu formada onu təsvir edə bilərsiniz. Printin təsvir formaları barədə növbəti slaydda məlumat verəcəm. Belə olan halda bizim ekrana çıxardılan nəticəmiz 2+2 e, bərabər sual işarəsi olacaq. Yəni bəzən tələbələr kompüterdən bu istiqamətdə feedback gözləyir ki, əgər e, ki 2+2 bərabər sual yazmışamsa, nəticəni mənə 4 olaraq verməlidir. Amma xeyr. Qeyd elədim ki, print sadəcə nəticəni ekrana çıxardır. Belə olan halda heç bir hesablama, e, yəni yerinə yetirilmir. Nəzərsək ki, o dırnaqlar içərisindədir və e, yox əgər siz təbii ki nəticəni ayrı-ayrılıq ayrı-ayrılıq qeyd eləmək istəyirsənsə bunun üçün yenə print statement-a müraciət etməlisiniz və eyni şəkildə cavab 4 versiyasını özünüz qeyd eləməlisiniz. Və burada 2 iki, yəni ikiləri də double quotesdan əvəzinə siz single da əvəz eləyə bilərsiniz. Yəni təkli formatda da bunu qeyd eləyə bilərsiniz. Növbəti məqam ədədlərin toplanması, ədədlərin toplanması nədir? Əslində deyə bilərəm ki, bu ən sadə proqramdır. Bəli və belə bir tapşırığımız ola bilər ki, klaviaturadan iki ədədi daxil edib onların cəmini tapın. Normal qaydada bəli, bu bizə sadə görünə bilər. Yəni nəzərə alsak ki, ardıcıllıq deyək ki, iki təm ədədin kompüter tərəfindən daxil, edir. yəni Səmətə daxil edin, göstərici kompüterdən gəlsin, istifadəçi ədədləri daxil etsin və müvafiq nəticəni ekrana çıxardaq. Bəs bu proseslərə qədər əslində nələr baş verir? Nələri bilməliyik? Bilməliyik ki, əslində ədədlər yaddaşa necə daxil olunur, ümumiyyətlə daxil olunursa harda saxlanılır, nəticə necə hesablanır və nəticəni ekrana necə çıxartmaq lazımdır. Və bunun üçün biz əvvəlcə dəyişən anlayışıyla tanış olmalıyıq. Dəyişən anlayışı nədir? Adı, tipi və qiyməti olan bir kəmiyyətdir. Bu kəmiyyət sabit, yəni konstant deyil və proqramın gedişatı zamanı, yəni gedişatı boyunca dəyişdirilə bilər və dəyişdirilə bilər və bunu ümumi şəkildə biz təsvir etsək onda bu şəkildə göstərə bilərik. Ümumiyyətlə vacib olan məqamlardan biri də dəyişənlərin adlarıdır. Ə, yəni hər bir biz dəyişənləri istədiyimiz formada təbii edirik ki, adlandıra bilərik və bu baxımdan biz müəyyən bir qanunauyğunluqlara riayət etməliyik. Hansı qanunauyğunluqlardır? Mən əslində nə olar tərəfdariyam, yəni nəyi qoya bilərik, necə adlandıra bilərik tərəfdariyam. Nəyin ki nə olmaz. Çünki əgər nə ola bilərlər daha yaxşı məlumsasınız öyrənsəniz yəni artıq geri qalan bunları istisna ə, kənara çıxmayla digərlərini artıq asanlıqla təyin edə bilərsiniz. Deməli adlarda nə ola bilər? ə latın hərflərindən istifadə edə bilərik, həm böyük, həm kiçik. 0-dan 9-a qədər rəqəmlərdən istifadə edə bilərik, alt xətt underscore-u da edə bilərsiz. Ə, yalnız bunlardan istifadə edə bilərik və ə, amma bununla yanaşı diqqət etməli olduğumuz bəzi məqamlar var. Ümumiyyətlə adlar baxmayaraq ki, tərkibində rəqəm ola bilər, amma rəqəmlə başlaya bilməz və ən əsası Python ə, case sensitive-dir. Yəni orada böyük və kiçik hərflər fərqlənir bu baxımdan buna da diqqət etməyiniz əhəmilidir və hətta nələr daxil ola bilməz, onları müəyyən qədər qeyd eləmişəm, amma ə, yəni mən ə, yenə də deyirəm tərəfdarıyam ki, o ə, belə deyildi. Yəni o isə çox diqqət yetirməyək. Çünki olmayan kifayət qədər versiya ola bilər, amma əsas olanları bilsək, o bizə daha yardımcı olacaq. Növbəti bir məqam ə, adlarla bağlı yenə Ola bilər ki, Python ümumi mədləzisindən proqramlaşdırma dilində bu var, xüsusi keywordslər deyirik, açar sözlər var ki, hansı ki, həmin proqramlaşdırma dilinin tərkibinə daxil edilir və belə olan halda biz o sözlərdən əslində istifadə edə bilmirik. Çünki bu proqram daxili həm sizdən error verə bilər, həm də ki, ə, belə deyək, proqramda qarışıqlıq yarada bilər. Yəni bu sözlər çox deyil, əslində bu keywordlər. Yəni gündəlik əslində proqramlaşdırma dilində istifadə etdiyimiz if, print və sər bu kimi ifadələrdən söz gedir. Yəni bəzən tələbələr hətta deyirlər ki, okey, if nəzərə alsaq ki, lower case-dir, yəni, həmsə kiçik hərflə yazılı və mən if-də həmişə bir böyük hərflə, yəni onu yazmış olsam, belə deyək, belə olan halda mən bunu istifadə edə bilərəm. Bəli, əslində istifadə edə bilərsiniz, amma yenə də məsləhətdir ki, yəni milyonlarla və ki də milyardlarla bizim dəyişən adı vermək şansımız var kən. Yəni Python-a məxsus olan sözlərə toxunmamaq daha yaxşı olardı. Ə bu da məyən nümunələri var. Hansılar doğrudur, hansılar ola bilməz? Mən sadəcə bir neçəsini qeyd edəcəm zarafat olaraq ki, məsəl üçün birinci halda biz adlar doğru qəbul edirik. Nəzərə alsaq ki, tərkibində latın hərfi var, əlavə simvollar yoxdur və təbii dir ki, rəqəmlə başlamır. Yəni burada bir problemimiz yoxdur. İkinci halda isə biz əlavə fərqli simvol görürük. Yəni bizim qeyd elədiyimiz simvoldan fərqli olaraq, deməli artıq avtomatik olaraq biz bunu, hə, belə deyək də, yəni qəbul etmirik və istifadə edə bilmərik. Yəni zətn istifadə etsəniz, ə, belə deyək, ə, syntax error ə, olacaq, yəni sizin nəticənizdə. Uh, so guys, now let's continue in English. Well, we have this uh, discussed uh, talked about actual the simple programs. Uh, so Before starting the simple programs, it's always actually recommended to write any comments related to your code. As far well as uh, it's always um, better than when you are writing your code. Let's assume and there are some specific uh, instructions that should be mentioned there. And it's a uh, good not just for you for your I mean for programmers, but also those who will read this code also. And sometimes students actually. Uh, confused in this case that okay what did i mention here that's why uh, for this purpose it's recommended to write uh, i mean comments for comments we have a special symbol called a hash so with the help of this we will be able to write any comments in our code well actually this one is um, used just for the single line comments uh, but uh, it's also possible that uh, you can use uh, the multi line comments uh, for this purpose we have a specific uh, Symbols which is called single, double, or triple quotes. In our case, I mentioned just triple quotes. So um, and this is, as I mentioned, for describing the multi-line comments. It's possible that in case if you have an instruction or some, let's say, comments which is related to your code more than one line, it's possible that uh, for multi-line comments we'll be able to use this one so uh, the main important thing in the programming just displaying the result mostly students uh, just write the program and uh, solve the task and of course there is no problem in the task but when they are running the program they will encounter some difficulties what type of actually uh, they will not be able to see the result they will see just a simple uh, screen just maybe sometimes blinking cursor and that's all uh, that's why uh, they should give attention to this point that for displaying the result in the python it's important to use print statement uh, so uh, with the help of print statement we'll be able to uh, to to see that I mean to display the result. In our case, this is. Uh, the, the, by the way, don't for, uh, forget about the syntax of the, pi, uh, the print statement. Always, in, not, not only in the print statement, but all. I mean, uh, coding. Please give attention to the syntax. And actually, this is not so complicated issue. When you will practice more, you will actually addicted to write this. Uh, I mean uh, the. The keywords or the programs. So in our case, I just wrote uh, the print statement here. So you will see that we have a brackets and also uh, crowds. And inside of this, we are writing the main thing that should be displayed on the screen. So the result will be like this. And if you want to see the answer of this, uh, let's say question, in this case, you have to write any additional line for this purpose. So you will be able to see the answer uh, is four and it will be displayed on the screen like this and actually you can use not just the uh, I, mean, I mean the double uh, sorry yes double quotes but also single quotes it's also acceptable in print statement and then guys when we are talking actually as i mentioned before the python has a, a python always strives to um, provide simple but powerful syntax actually so um uh, let's give an example which is related to addition or sum of some uh, numbers. Let's say uh, in our task, we have an example which is related to adding two numbers from the keyboard and find the sum. So, for, according to the protocol, what should we actually do here? We have to enter two numbers from the computer, and then uh, from the user, I mean, you have to provide these uh, values. Uh, then, after this, it will be automatically calculated by the computer. And uh, but uh, before doing these procedures, we have to be familiar with some other specific issues, uh, and we have to know how we should write this. I mean, values where they will be stored, or maybe um, how we will display the uh, result uh, on the screen, or something like this. So for this purpose, we have to first of all understand the concept of variables. So, what are variables that we are going to use as a? We will assign some values to them. So, variables actually are containers for storing data values, and they have a specific types and values, of course. Uh, and here, um, the main advantage of the Python programming language. If you now uh, you are familiar with different programming language, you will be able to see that for uh, like let's say. Declaring variable, we need specific commands, uh, but here in Python we don't need. We are just assigning value to the variable, and it's enough for us that it will be automatically, I mean, created. So the, the moment that you first assign uh, a value to it, in our case, I gave an example, so which can be, let's say, x equals to 5 y equals to john etc and depending on its type of course their presentation will be different also and with the help of print statement we will be able to see them on the screen so about as i mentioned when we are talking about variables we can have a, speci a specific rules for these uh, variables i mean first of all let's starting from the naming rules uh, sometimes we call the variables like identifiers so what type of variable names we can have actually they can start uh, actually they must start with a letter or a underscore character so it means that the variable names can't start with a digits or some other let's say symbol uh, so we will be able to use only letters and underscore character so i have already mentioned about this and uh, variable name can only contain alphanumeric characters and underscore uh, please don't use your own national alphabet in the python programming language uh, that's why they're, they're recommended and then um, according to the rules it should be like this this is uh, the naming rules identifier rules for uh, let's say um, the, the variables actually and then uh, by, by the way the python is a case sensitive programming language so actually it matters that it's the lowercase letters or uppercase letters that's why give attention to this point also sometimes students at the beginning of the program they are named the variable let's say like age with all lowercase letters and the, and the rest of the program they are just, just changing their um, a changing their variable name to age with the first one with capital letters. so of course the result will be different as far as they are different variables in our case. So um, uh, I showed, and by the way, not forgetting about another issue that uh, hasn't been mentioned here, that this is related to the another variable names, uh, which should be uh, like uh, in, in all pro like in programming language okay. we have a specific keywords or sometimes we call this reserved words that. Um, that they uh, with the help of this we are writing our programs like uh, these are just like containers for syntax let's say uh, like if statement print statement etc they are not so much actually but it's not recommended to use and not allowable actually to use these um, keywords these reserved words as a variable names as far as you have millions billions of choices and Please don't uh, select these uh, keywords, which is inside of the Python programming language. And, uh, but of course, the rest of the cases is your choice. And I gave you uh, some examples related to the, uh, let's say, variable names. Uh, the first one, uh, which one is correct? The first one is totally correct, as far as we don't have any punctu punctuation symbols. So we don't have any, um, let's say, uh, other uh, elements. Also, we didn't start with a letter. Uh, sorry, with a uh, digit, so uh, there is no problem in this one. In the second one, we see additional symbol which is not accepted in the Python programming language, and etc. But the third one, and uh, we see that we have started with digit, which is not allowable in the uh, variable names according to these rules. That's why we are just ignoring this. And uh, please give attention to the rules, guys. Don't forget about these points. As far as you are writing your program totally correct, and uh, of course, uh, will not uh, make a mistake in this type of uh, points. That is not make uh, special sense. I mean, not just because of the uh, variable name. Please don't get a syntax error. Let's say. və gallery dəyişənlərinin tiplərinə dəyişənlərin müxtəlif tipləri ola bilər. Bunu ilk başda qeyd etmişdim və bunun üçün belə deyim, əgər bunu müəyyənləşdirmək istəyirsinizsə, bizim xüsusi bir proqramımız var. Daha doğrusu komandamız var ha type funksiyasının köməyilə biz bunu müəyyənləşdirə bilərik və outputumuz, yəni nəticəmiz class int, yəni integerdir və floating point numbers var, yəni kəsir və həqiqi ədədlər deyə düşünə bilərsiniz. Ə, bu var və yenə yəni type komandasının funksiyasının köməyilə biz bunu müəyyənləşdirə bilərik. Bizim stringlərimiz var, hansı ki, simvollar və sətirlər, biz bunlara adlandırırıq. Eyni zamanda məntiqi ifadələrimiz var, boolean expression. Biz bunu bildirdik. Belə bir şəkildə Əslində belədir. Nəzərə alsak ki, riyaziyyatda rəqəmlər bilməndə sonsuzdur, amma proqraminqdə, yəni proqramlaşdırmada bu əslində belə deyil. Yəni hər birinin müəyyən bir başlandığı borduru var, belə deyək, sərhədi var. Dəyişənin qiymətini necə yazmaq olar? Normal halda, əgər öyrənilə riyazi ə, aspektdən yanaşsaq, biz ə, A və B arasındakı işarəni bərabərdik kimi qəbul edirik. Amə Python-da bu belə deyil. Python-da biz bu ifadəni bərabər də kim qabla edə bilmərək nəzərə alsaq ki, dəyişənin qiyməti hər dəfə yenilənə bilər, dəyişə bilər. Biz ona yeni qiymət yaza bilərik və biz onun, yəni 5-ə bərabər olduğunu demək əslində onun həmişə növ belədir. 5-ə bərabər olduğunu bildirməkdir. Bu isə sabit deyil. Yəni mənə yəni qeyd edirəm, dəyişə bilər. Bu baxımdan biz bu operatoru, biz bu, nə deyəli, simvola deyim, operator daha dəqiq doğru olar. Bu operatoru biz mülksəm operator adlandırırıq və belə olan halda, yəni biz deyirik ki, hər hansı bir qiymətdir və və yaxud da ki, hər hansı bir element və s., yəni dəyişənə mənimsədilib. Və bu baxımdan biz bu operatoru mülksətmə operator adlandırırıq. Yəni ilkin halda deyək ki A-nın qiyməti A-ya 5 mənimsədilmişdisə, yəni bu ifadəni bu şəkildə belə deyək səsləndirmək daha doğru olar. A-ya 5 mənimsədilmişdisə, nəzərə alsaq ki dəyişənlərin qiyməti dəyişilə bilər və dəyişildikdə təbii dir ki növbəti əvvəlki qiyməti silinəcək, yəni əlavə olunanda deyək ki biz yeni 7 qiymətini əlavə elədik və artıq avtomatik olaraq A-nın qiymətini növbəti hesablamalarda 7 olaraq davam eləyəcək. Və ə burda operator üçün sözü istə bir tərif definition yazmışıq. Yəni proqramlaşdırma dilinin əmridir, müəyyən instructionlardır və, və mənim sətimə operator isə bizdə dəyişənə yeni qiymət yazır. Və gələcək klaviaturadan ədədlərin daxil edilməsi Ha, burada məyən suallar meydana gəlir ki, yəni proqram təbii ki, istifadəçidən ədədin daxil edilməsini gözləyir və müvafiq olaraq enter basılır və burada daxil edilmiş ədəd A dəyişəninə yazılır, A dəyişəninə mənimsədilir, belə deyək. Və bunun üçün bizim xüsusi bir yenə funksiyalarımız var. Hansı funksiyalardır? Biz input statement-dan, input-dan istifadə edirik, hansı ki, bu bizə də dəyişənə qiymət yazmaq imkanı verəcək. Tutaq ki, A = yəni lazım burda deyə bilər, input və nə tərzə işarəsi və burada biz belə də istifadəçi tərəfindən ə, dəyişənə qiymət vermiş olacağıq və amma bir məsələni burada diqqətinizə çatdırmaq istəyirəm. Yəni normalda A qiymətini, A dəyişənini yaratdıq, B-ni yaratdıq və onlara belə deyək, inputun köməyi ilə hər hansı bir dəyişənə qiymət yaza biləcəyik və C dəyişəninə və ya C dəyişəninə biz bunu mənimsədəcəyik a + b cəmini. Normalda deyək ki, və təbii ki, cini ekrana çıxardacağıq. Normalda biz nə edirik? Tutaq ki, belə deyək, a üçün verdiyimiz rəqəm deyək ki, 21dirsə, b üçün 33dürsə, normalda aldığımız cavab 54 olmalıdı, amma biz 54 almırıq. Səbəb nədir? Səbəb odur ki, input statement, input belə deyək, operator əslində simvolu sətirlər üçün nəzərdə tutulub və onun nəticəsi də müvafiq olaraq simvollu sətirlərdir. Yəni o bunu rəqəm formatı kimi qəbul eləmir. O bunu qəbul edir tekst, belə deyim, mətn formatı kimi, simvol formatı kimi. Hansı ki ə bu da müvafiq olaraq bizə concatenation rule biz əslində, yəni hər kəsinin birgə yanaşı təsvirini verir. Yəni 2133 və 2133 şəklində belə də biz bu nəticəni görə bilərik. Amma təbii dir ki, əgər siz tam ədədə çevirmək istəyirsinizsə, yəni rəqəm formatında bunu təsvir eləmək istəyirsinizsə, bunun üçün input statement-in input ifadəsinin qarşısına int əlavə etməlisiniz. Bu artıq sizə imkan verəcək ki, hər hansı bir qiyməti yazarkən aya artıq asanlıqla onu tam ədəd kimi qəbul etmiş olacaqsınız və nəticəniz müvafiq olaraq 21 33 daxil etsəniz, nəticəniz müvafiq olaraq 54 olacaq. Yəni və bu belə deyək də, dəyişənlərə bir-bir ədədlərin yazılmasıdır, qiymətlərin yazılmasıdır. Elə ola bilər ki, sizin deyək ki, 10 dənə dəyişəniniz olsun və ya daha çox dəyişəniniz olsun. Siz belə olan halda, yəni hər dəfə bu statementləri təkrar-təkrar yazmaq istəmirsiniz də, təbii ki, bu da yenə sizin öz seçiminizdir. Əlavə loop-atında belə bir üstünlük var. Biz map əlavə statement-ından istifadə edirik ki, iki qiyməti və iki və daha artıq belə deyək, qiyməti bir sətirdə daxil etmək üçün və a b və map and input.split belə deyim ə kodundan istifadə edirik və burada hər birinin özünə məxsus ə, belə deyək də funksiyası var. Int input-la artıq tanırsınız. Int bizim nəticəmizi rəqəm formatına çevirirdi. Input artıq istifadəçinin ə, daxil etməsini dəyişəninə qiymət daxil etməsi üçün istifadə olunurdu və ə, yəni artıq bu məqamları qeyd elədik və bizdə əlavə split ə, biz komanda görürük burada. Split nədir? Bu siz qiymətləri yazarkən normal halda bundan əvvəlki statement-da inputdan istifadə edərkən siz A-ya hər hansı bir qiymət yazarkən enter basıb B dəyişəninə keçid alırdınızsa, burada isə siz space, yəni boşluq qoymaqla e, növbəti qiymət yazacaqsınız. Yəni a-nın qiyməti, boşluq və b-nin qiyməti şəklində təsvir edəcəksiniz bunu. E, və bu baxımdan a, yəni yenə təbii ki, bu dəyişənin sayı nəsə olaraq dəyişə bilər. On dənə dəyişəniniz varsa, a başlıq b başlıq c məsəl bu şəkildə qiymətlərinizi yazacaqsınız. Yəni a b şəklində deyil də öz əvəlcəyiniz qiymətlər şəklində və sadəcə müvafiq, yəni məbdən öncə göstərdiyiniz ardıcıllıqla ədədləri daxil etsəniz və həmin ədədlər də müvafiq olaraq ə, ə, əvvəldə qeyd etdiyiniz ardıcıllığa məlimsədiləcək. Yəni əgər 1 birinci 5 yazmısınızsa, deyilək ki 5-in qiyməti a-ya məlimsədiləcək. 5-dən sonra boşluq 7 yazmısınızsa 0.7-nin qiyməti bəyə məlumsədiləcək və s. Bu şəkildə davam edəcək. OK, qaldı bizim digər ə, ə, map statement-də. Map nədir? Map əslində burdakı prosesləri, yəni hər bir dəyişənə tətbiq etməsi üçün istifadə olunur. Ə, yəni bu əməliyyatı belə deyək də hər hissəyə tətbiq etmiş olur. Ya normal şəkildə biz bunu belə təsvir edirik. Amma dostlar, ə, bir məqam var ki, ə, Mən bunu həmişə məsləhət görürəm. Yaxşı olar ki, məsəl impact statement-ın daxilində yaxşı olar ki, həmişə bir instruction, bir göstəriş təqdim edəsiniz. Bu sizə üçündür. Yəni çünki normalda əgər daxil etməsəniz, proqramı işə saldığınız halda ekranda sadəcə yanıp sönən kursoru görəcəksiniz ki, bu da əslində sizə Əlbəttə mənada yəni çətinlik yaradacaq və siz qey qaydıb proqrama baxmalısınız ki, təyin edəsiniz, deyək ki, ədəd daxil etməliyəm və kəsimvl daxil etməliyəm və s. Bu baxımdan müxtəlif göstərişləri yazmamız məsləhətdir və bu şəkildə input statement-ın daxilində bunu əlavə edə bilərsiniz. Və göstəriş ədədi daxil edildi. Amma bir məsələ var. Gəl n ədədimizi daxil edək, ta da ki 26 və sual olunur. Burda nə düz deyil? Əgər diqqətli idinizsə, bundan əvvəlki mən yəni belə slaytlarda mən sizə belə də bildirmişdim ki, input statement-in outputu, yəni nəticəsi simvollar sətiridir. Və mən əgər ədəd daxil edim, məndən tələb olunursa və mən ədədi bu şəkildə daxil edirəmsə, təbidir ki, ədəd yazsam belə nəticəm simvol kimi qəbul olunacaq. Ona görə ə, doğru versiya onun qarşısında int statement-in olmasıdır ki, mən nəticəmi artıq ə, tam ədədə çevirmiş olum və dəyişənin qiymətinin dəyişdirilməsi də təbii ki, müvafiq olaraq, yəni yeni bir qiymətin mənimsədilməsidir. Tutaq ki, a elkin qiyməti 5-ə bərabərdirsə, b üçün isə a-nın qiymətinin üzərinə 2-ni əlavə etməklə nəticəni alırdıqsa və artıq belə olan halda, yəni b-nin qiyməti müvafiq olaraq 7 olurdu. Nəzər alaçaq ki, biz proqramımızda belə qeyd etmişik. Daha sonra biz a-ya yeni qiymət mənimsədirik və gördünüz əməliyyat aparılır. Yəni a-nın ikinci qiyməti üzərinə gəlsin ki, vurulsun b-nin qiyməti 3 çıxmaq şərti ilə. Belə olan halda nəticəmiz artıq yenilənir. Yəni ən azından a dəyişəni üçün artıq biz yeni bir belə qiymət əsain etmiş oluruq, qiymət mənimsətmiş oluruq. Belə olan halda artıq a-nın əvvəlki qiyməti qeyd etdim kimi silinir və artıq B-yə biz yeni bir yəni qiymət məlumsəd isək, artıq B də eyni şəkildə əvvəlki qiymətini itirəcək. Və Python-da belə bir şey var ki, eyni zamanda siz üzr istəyirəm, eyni zamanda bir neçə belə deyək, dəyişənlərə siz əlavə edə bilərsiniz qiymətləri. Tutaq ki, belə bir şey var. Yəni eyni anda, eyni sətirdə siz qiymətləri ona əlavə edə bilərsiniz. So guys, let's continue. Well, uh, we're going to talk about how to write a value to, uh, how to actually write or assign a value to the variable. We have special sequence of operations for this purpose. So uh, we have, you see, in normal conditions in mathematics, we just uh, call this function like an uh, equal sign, which is between a and five. Uh, but here in our case, in programming, it's uh, it will be counted as a, a assignment operator, as far as I'm mean, assign operator because it's not correct to uh, to say that a equals to five. No, the correct way is that five is assigned to a, as far as uh, then uh, it's possible that in variable, then uh, I mean, the value of variables can be changed during the process, during the program. And this case, we can exactly say that this is constant and equals to some specific value. No, that's why, Give attention to this point that assign operator, it's much more uh, preferable to call this, I mean, symbol. So, uh, you see, in the next stage, we changed the value of a. In this case, the previous value will be automatically deleted. So, we will continue our calculations with the final assigned value, which is a seven in our case. And then uh, reading input from the user. So we have a special input statement, uh, sp statement actually, which is called input. In this case here, this actually used for adding strings, actually for importing strings because the output of the statement is uh, uh, the, the uh, strings actually. But in case, let's say the same example that I have explained before. That for A, for B, uh, so we want to calculate some of these, let's say, uh, values. In this case, of course, we are printing the result, but what's going to happen at the end? 21 for A, 33 for B. At the end, we should get. Um, 54 as a result, but what are we getting as a result? One a 2,133, which is actually not the answer of the, our question. So why this type of thing happened? Uh, this is because of that. As I mentioned, the result of the import statement is a string line. That's why uh, if we want to change this to the integer one, we have to add additional uh, command which is called int which is statement which is called int for converting this to the integer value which is a, a data type for the variables so in this case uh, we have additional uh, let's say uh, option for adding variables uh, for this one, we have, let's say, entering more than two variables at the same time. Uh, so we will not need to write uh, in every line that input state, int input statement for every variable. It's your choice set. At, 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 at one line, even you can do 10, let's say, variables, you can assign 10 uh, values to the 10 variables. Uh, so we are going to do this with the help of map statement and, of course, int input dot split. So int input URL of the family, as we have already explained this, this is for uh, the reading the output from the user, but the integer output. And what is the purpose of uh, actually split statement? In this case, we have um, uh, with the help of space, we'll be able to, let's say, uh, to separate them as to split them. Uh, of course, taking into account this, uh, the spacing. Because in normal conditions, if you remember that with the help of int input statement, we are actually writing this, and when we are running the uh, program itself, we are pressing enter uh, for passing to the next variable but here in this case we're going to do instead of enter statements we are going to just press space bar for this purpose and then, uh, then we will be able to write i mean to assign the values to the uh, variables according to the specific orders uh, which is let's say if we have written a first it means that if we're going to write i mean assign a new value which is five let's assume in our case uh, then this will be assigned to a then space seven it will be assigned to b so it's uh, according to the specific order That's, that you have written at the beginning of the map statement. So, and map, what's the purpose of map? The role of map actually this will apply all these procedures to all variables, all these operations. So, don't forget to write of course this again your choice to prefer any of them if you will prefer let's say use um, map statement this is your choice if or int input which one is easier for your uh, but uh, sometimes students say that int input much more easier but guys when you are practicing more which is an important issue in programming don't forget that self study is the main important part of the programming so we can actually explain you the the Syntax, uh, some specific parts, but mostly you have to um, practice by yourself. You do more self study because, uh, of course, you will need some uh, logic and mathematical background also. But it's better to uh, write this this way. So, guys, and we are uh, continuing with uh, the different tasks. So, entering integer. So, command uh, we have a comment, I always advise to my students that please write comments inside of input and a statement which is um, uh, acceptable, which is much more preferable. In this case, you will be able to see that yes, this is my, uh, that's it, the instruction according to my code. So entering integer, so what's wrong actually, because as you remember, if you remember from my previous slide that we have a 26, which in case actually, uh, it should be Let's say um, integer value. In this case, we have to go back uh, and use an int statement in front of this, in front of input statement, as far as for converting this integer value. And when we are talking about the changing value of the variable, so we can use it with different procedures like a, first of all, 5 assigned to a, then we for b, 5 plus 2, I mean a plus 2, which is in our case 5 plus 2, then we have changed the value of a, which is. Like this one, so the new value of a will be twenty-eight. It means that in the rest of the calculations we are gonna implement, we are gonna use, I mean, the twenty-eight as a value of a, and the same for b. The first, the previous value of the variable will be automatically, guys, deleted, and I ignored actually. And for displaying the results, we have different options like. Uh, printing a just the variable itself in this case we don't need any quotation marks and then printing answer uh, or a i mean text and value in this case we have to separate them with colon and then uh, you can do even the simple calculations inside of the print statement but don't forget that they also should not be inside of the quotation marks in, inside of the quotes and then etc with spaces we have different Types, guys, as far as we don't have enough time for explaining all these issues in detail and as far as it's not possible to as i mentioned in my previous speech that's not possible to specifically select a topic and starting from this one in this case you should have some idea about uh, about the previous actually topics that's why i started from the beginning i hope that it will be helpful for you and for um uh, print a ə, istifadə edə bilərsiniz. Belə olan halda sizin əlavə dırnaq xərcəsinə əlavə belə deyə simvallara ehtiyacınız qalmır. Bu simvollar sadəcə teksti təsvir etmək üçündür belə demək olar. Yəni bir növ instruction, yəni göstəriş xarakteri daşıyır və hər ikisini yazmaq istəyirsinizsə onlar bir-birindən vergül ilə ayrılacaq. İfadəni də hesablaya bilirsən. Hətta yenə qeyd edirəm, ifadədə xüsusi simvallardan kənarda olmalıdır və müxtəlif boşluqlarla da onu təsvir edə bilərsiniz. Hətta bizim xüsusi sep separator apar aparatımız var ki Normalda biz əgər prosesdə print daxilində bir output yazırıqsa, nəticəni yazırıqsa, onlar xüsusi boşluqlarla təsvir olunur. Əgər siz boşluqları aradan qaldırmaq və yaxud onun əvəzinə hər hansı bir başqa bir simvol və ya nəsə başqa bir şey qoymaq istəyirsinizsə, burada separator operatorından istifadə edə bilərsiniz ki, həmin dırnaqların içərisində əgər heç nə qoymursunuzsa, deməli heç bir boşluq olmayacaq. Hər hansı bir vergül, sual və s. müxtəlif simvollar qoyursunuzsa, məsəl bu ə, belə deyək də A, B, C məsələn, yəni bu simvolları ayıran bəs həmin durğu işarəsi olacaq. Aha, və ədədlərin toplanmasının sadə həlli artıq bu şəkildə təsvir olunacaq, dostlar. Tam formada təsvir eləmək istəyirsə, artıq müəyyən bir göstəriş veririk. Göstəriş verəndə nə görürük? Yəni print iki tam ədədi daxil edin. Artıq proqramı run edəndə işə salanda istifadəçidə belə bir təəssürat yaranır ki, aha, mən nə etməliyəm? Ona görə də bu baxımdan bu göstərişlər vacibdir. Hətta siz yenə qeyd edirəm, A və B üçün də input statement-ın daxilində müəyyən bir göstərişlər edə bilərsiniz. Ta ki A-nı daxil edin, B-nin içərisindəki input, inputun içərisinə B-ni daxil edin kimi göstərişlər də verə bilərsiniz. Yəni bu sizin seçiminizdir. Nəticə olaraqsa müvafiq şəkildə bunu bu şəkildə təsvir edə bilərsiniz. Ədəd daxil etdi, və əldə yəni, ilkin da etmiş and uh, so guys we are going to talk about the complete solution of summing of digits in this case as a first instruction we have to mention that print enter two integers let's say and then uh, a b with int input statements of course and if you want you can just add instruction inside of the input statement with the help of uh, quotes. In this case, this is your choice, of course. And at the end, for displaying the result, we're going to do these procedures. And according to the protocol at the beginning that I have already mentioned, we have to enter two integers, the integers that's, uh, that that are coming from the user itself. And then uh, at, at the output, we're going to see the result also. And Python didn't have a Hesablamalara başlamazdan əvvəl verilənlərin müəyyən tipləri var, dostlar. Yəni integer tam ədədlər üçün də artıq bilirsiniz, float, həqiqi floating point numbers deyilir. Boolean, boolean expression məntiqi ifadələr, stringlər, simvol də sətirlər üçün nəzərdə tutulub və bunu artıq type komandasının köməyi ilə müəyyənləşdirməyi əvvəldə demişdim. Yen yəni, burda da bir daha qeyd edirəm. Və hər hansısa bir cəbril ifadəni təsvir etmək istəyirsinizsə, dostlar, mütləqdir ki, əməliyyatların yerinə yetirmə ardıcıllığına diqqət etməli. Biz buna PEMDAS deyə bir əbbreviatura, yəni akronim kimi görə bilərsiniz. Which is, yəni hansı ki, yəni birinci müəyyən ardıcıllıqlar. Belə də riyaziyyatda olduğu kimidir əslində. Yəni özüncə şərtini sanmaq etdiyi olardı. İlk öncə mötərzələr icra olunacaq. Daha sonra qüvvətə yüksəltmə. Qeyd etdim ki, qüvvətə yüksəltmə burdadır ki, ulduzun köməyi ilə həyata keçilir. Yəni exponentiation simvolları köməyilə. Bəzən dostlar qarışdırır caret-lə, yəni caret deyil. Burada caret başqa məqsədlə istifadə olunur. Vurma, bölmə ardıcıllığı və sonra toplama və çıxma müvafiq şəkildə icra olunur. Və eyni şəkildə, yəni əgər baxsanız, bizim cəbrii ifadəyə orada da görə bilərsiniz bu ardıcıllığı. Yəni birinci icra olunan əməllət, ikinci icra olunan əməllət, üçüncü, dördüncü və müvafiq olaraq 5 və 6-cı. Daha sonra dostlar yeni sətrə keçid üçün siz backslash operatorundan da istifadə edə bilərsiniz. Ola bilər ki, cəbri ifadəniz kifayət qədər böyük olsun, onda bundan istifadə edə bilərsiniz. Bölməyə gəldikdə isə iki cür bölməmiz var. Classical bölmə, classical division deyirik, klassik bölmə var. Bildiyimiz standart, yəni riyaziyyatdan artıq anlayışımız olan bölmə və kəsrlərlə tam dəqiq şəkildə bizə nəticəni verir. Və gördüyünüz halda 3/4 nisbəti 0.75 vəsərlə müvafiq olaraq digərlərini misal göstərə bilərik və tam ədədli bölmə var. Biz aşağıda yuvarlaqlaşdırmanı integer division deyirik, sometimes floor division deyir. Və belə olan halda ə, bizim belə deyək, ə, deməli ə, integer divide double slashdan biz istifadə edəcəyik və double slashdə artıq biz ə, fractional point, yəni kəsr hissəni görmürük. Adından Bəli, olduğu kimi bu tam ədədli bölmədir və demək ki, nəticəmiz də tam ədəd şəklində əldə olunmalıdır və bu baxımdan nəticəni bu şəkildə görmüş olacaqsınız. Yəni 3-ün 4-ə nisbəti 0.75 deyildə, biz onun tam hissəsini qəbul edib 0 seçirik. Mənfi ədədlər üçün isə biraz vəziyyət fərqlidir. Nəzərə alsaq ki, mənfi ədədlərdə, yəni -0.75-dirsə, bu daha çox -1-ə daha yaxındır və bu baxımdan biz bunu aşağıdan yuvarlaqlaşdırma, we just round down deyirik. Yəni gedir, gedir nəticə. Belə mətnə üzərtdən alınan qalıq üçün bizim remainderımız var. A, remainder əşərarəs bildimiz faizdir və bununla da biz qalığı görə biləcəyik. A, yəni belə deyək, əgər 80, də əgər 85dəsə, B-nin qiyməti 85-in ona integer division-a nisbəti 8 faizlə, yəni qalıqla a, təsviri isə 5 olacaq. Və s. Mənfi ədədlər üçün də eyni ilə, yəni mənfi riyazi qaydaları nəzərə almaqla nəticəni əldə etmiş oluruq. Yəni riyaziyyatda olduğu kimi baş verir. Əməliyyatların qısa yazılışı var. Yenə sizin seçiminizdə dostlar, istəsəniz a = a + b-ni soldakı şəkildə təsvir edə bilərsiniz və ya sağdakı formada təsvir edə bilərsiniz. Sizin yenə seçiminizdən asılı olaraq dəyişir. Aha. Uh -huh. So guys, we have talked about expressions and arithmetic. So what's going to happen? This is actually unfortunately the final part that I'm going to explain you. Well, uh, we have a lot of dimension about the variable data types that integer types Which is uh, the integer values. I mean, we have floating point numbers, which have a float. Uh, we have also a Boolean expression for Boolean expressions. We have a bool type and string, also, for, uh, just symbols uh, for text. Uh, in our previous slides, we have already mentioned how to define, how to uh, determine that is it an integer value or a, let's say, a string or some sort of float, something like this. And uh, we have also specific sequence of operations in, in the calculation, the arithmetical part. So what's going to be the sequence of operations? If you remember, like does, P stands for parentheses, and then exponentiation, which is uh, we're going to use with the help of double asterisks. And then, guys, please don't confuse this with carrot operated as far as this is going to be used for different purposes in our Python programming language. That's why for exponentiation, we'll have just double asterisks and multiplication division and of course in accordance addition and subtraction this is uh, actually the sequence of our operations and then the i have already in the at uh, the expression i have already shot the sequence of operations here and then calculating d the, for passing to the new line, we have a special backslash operator. Maybe your asthmatic operation is a little bit longer than this one, or you want to see all of them uh, so easily, not just just scrolling to the right or somewhere else. That's why this is quite uh, easy for us to use the backslash operator here. And then we have also inside of this, we can just pass to the new line inside of the parentheses also. And we have two types of division here, which is classical division, normal division, actually, as we know from the mathematics. So um, we are getting the exact number, let's say 3 over 4, uh, it's going to be 0 0.75 in our case. So there is no problem with classical division that we're gonna implement this with the help of slash operator. But we have also integer division, also known as floor division or round down, whatever you want. Uh, this is gonna be implemented with the help of double slash. So here um, uh, we will be able to see only the integer part of the result. Okay, not just the floating points, not the fractional parts. No, just an integer part. As far as it comes from its name, that it's gonna be um, the let's say. Um, the integer part of, of the result, let's say. And in the negative values, it's a little bit different, uh, so it will be rounded down as far as this is a negative if you know from the mathematics and we have also a remainder if you want to find out the remainder when we have a percentage symbol for this purpose in this case we will be able to see the result only for let's say that the remainder of the result in our case let's say if this stands for the if 8 if to 5 assigned to D in this case we are gonna use percentage to 10 in this case we will see just the answer I mean the remainder which is 5 here and for negative values the same principle of course you should take into account this negativity of these values and we have a description of operations in short form this is also your choice which one you prefer this um, uh, you can use the first one i mean on the left or on the right they are the same meaning your choice and sometimes it's so after practicing more it's quite easy to use the first one but again i, I want to mention that if you are a starter or if you are uh, maybe you'll confuse a sequence of let's say symbols operations in this case just use the right one and the increment a equals to a plus one let's assume uh, ve dostlar, uh Proqramlaşdırma dilləri elədir ki, hər zaman çalışın öz dərinizdə işləməlisiniz. Yəni e, belə deyək, müəllimdən sadəcə çox az bir faiz aslıdır. Əslisiz tələbənin özünə naslıdır ki, yəni, bu istiqamətdə özünüzü inkişaf ettirəsiniz və e, yəni çox belə deyə də tapşırıqları yerinə yetirəsiniz. Bu baxımdan əgər e, mühazirəmiz sizin üçün faydalı oldusa, yəni daha çox məlumat vermək istərdi. Təbii ki, mühazirəmiz sizin üçün faydalı oldusa, e, yəni çox sevinirik. Diqqətiniz üçün təşəkkür edirəm. Son olaraq dostlar, mən bir məqamda sizin diqqətinizə çatdırmaq istəyərdim ölkəmizdəki hazırki vəziyyətlə bağlı. Bilirsiniz ki, ümumiyyətlə cənab prezidentimiz də bu məsələyə çox ciddi yanaşır və bu istiqamətdə bir sıra qabaqcıl tədbirlər görülmüşdür və görülməkdə davam edir. Hətta bu başqa inkişaf etmiş ölkələrlə nisbətən də çox yüksək səviyyədə aparılır və bununla yanaşı mən də istəyərdim, siz də Yəni sağlam olasınız, mübarizə olasınız, özünüzü qoruyasınız və ə, çalışın, yəni diqqət edəsiniz üstəgəl, yəni gigiyenik qaydalara diqqət edəsiniz və qətiyyə narahat olmayasınız. Ə, çalışın, yəni mübarizə aparın və ə, inşallah bu günlərdə yəni geridə qalacaq və öhdəsindən gələcəyik. Sağlam olun, çalışın, sağlamlıqla qalın. Təşəkkürlər.